Cəlilabad özünün tarixin müxtəlif dövrlərinə aid arxeoloji abidələri ilə zəngin rayondur. Buralar silsiləsinin ən ucqar nöqtələrindən birində, dəniz səviyyəsindən təqribən 1000 metr yüksəklikdə inşa olunan Qazan Köşkü dairəvi, elips formasında olmaqla 1 hektardan artıq sahəni əhatə edir. Qazan Köşkünün hansı tarixi dövrə aid olması bu gündə mübahisəli olaraq qalır. Yerli tədqiqatçıların və bəzi alimlərin qala və qala ətrafı tarixi yerlərdə apardıqları müşahidələr, yoxlama qazıntıları nəticəsində əldə olunan maddi mədəniyyət nümunələri Qazan Köşkünün 14-15-ci əsrlərə yox, ondan 600-800 il əvvələ gedib çıxdığını təxmin edir. Alimlərimiz də burada iştirak edib, arxeoloqlarımızla və onlar da müəyyən öz fikirlərini göstərə bilər. Əmir Teymurun burada olması haqqında məlumat var, Qazan xanın burada olması haqqında məlumat var. Ola bilər, məsələn, burada hündür bir yer olduğuna görə, məsələn, düşməndən qorunmaq üçün burada bir qala qurublar. Məsələn, bütün bunların hamısını arxeoloji qazıntılar özü sübut eləyəcək. Tarixçi Elşad Əmənov bildirib ki, qaladan topladığı saxsı qab nümunələri ölçülərinə, rənginə, quruluşuna görə bir-birindən fərqlənir. Saxsıdan hazırlanan məişət qablarından başqa Qazan Köşkündən 4 ədəd gil qoç fiqurları, üzərində quş rəsmləri olan cam bəzək əşyaları da tapılıb. Yer özü 3 yaruslıdır. Hal-hazırda biz onun günbəz hissəsindəyik. Yəni yer üstündə, günbəzin üstündə dayanmışıq. Üstəcəl burada qalınlığı təqribən 1 metr və hündürlüyü də 6-7 metr olan kərpiz tikili də olub. Bu yerə baxmayaraq ki, ən hündür nöqtədə ancaq külək tutmur. Yəni burada elə bir qanunla, fiziki qanunla tətbiq olunur, yəni düşünülmüş şəkildə. Sağ və sol tərəflərindən dağların oyulması, gələn külək axını, soğuk hava axını özünə çəkib, ötürür cənub-cənub-qərb hissəsində, amma qalanın üstünü isə tamamilə sakit deyilir. Azərbaycan arxeologiyasında bu abidə Hülakü hökmdarı Qazan xanın quruculuq fəaliyyəti ilə əlaqələndirilir. Lakin qalanın tikintisində istifadə olunan kərpiclərin bir qisminin erkən orta əsrlərə aid olması ehtimalı da güclüdür. Biz əraziyə nəzər yetirsək, haradasa 10-15 kilometr məsafədə olan, radiusdə olan ərazini tam müşahidə edə bilirik. Ola bilər ki, Xürrəmlər hərəkatı dövründə hərəkatın ən ucqar dayaq məntəqələrindən biri də bu coğrafi ərazi olub. Yəni, çünki bu coğrafi ərazini müşahidə etmək və müşahidə altında saxlamaq bizim üçün bunu deməyə imkan verir. Bu da 7-8-ci əsrlərə gedib çıxır. Yəni, bu erkən orta əsrlər dövrünə aid, ən hündür zirvələrdən birində yerləşən istehkam, müdafiə tikilisi ola bilər. Bugün təəssüf hissi ilə deyə bilərik ki, Qazan Köşkü məhv olmaq təhlükəsi ilə üzdədir. Əgər tarixçi və arxeoloqlarımız Muğan tarixi üzrə həqiqətlər üzə çıxartmaq istəyirlərsə, bu abidələrin məhvinə imkan verməməlidirlər. Kim bilir, bəlkə də bu təpələr altında hansı əsrin öz sirli, soraqlı dünyası uyuyur.